Nazirlər Kabinetinin müvafiq qərarı ilə ölkədə 14 dekabr gecə 00-dan 18 yanvar 2021-ci il saat 00-adək sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq ediləcək. Həmin tarixlərdə Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərində vətəndaşlara hərəkət məhdudiyyəti qoyulacaq. İcazə qaydaları necə olacaq və hansı nəqliyyat vasitələrinə icazə veriləcək, ətraflı sujetdə. Fəaliyyət sahəsinə icazə verilən qurum və təşkilatlarda çalışan şəxslər xidməti vəsiqə əsasında eyni zamanda icazə gov.az portalından icazə alınaraq hərəkət edə biləcəklər. Portaldan icazənin alınması üçün qurum və təşkilatların möhür səlahiyyətli şəxsləri müəyyən edilən əməkdaşları barədə məlumatları portala daxil edə bilərlər. Vətəndaşlar isə yaşayış yerini və olduğu yeri tərk etmək üçün 8103 qısa nömrəsinə SMS göndərməlidirlər. Yenə də bir rəqəmi təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar iki rəqəmi ərzaq və digər gündəlik tələbat mallarının və dərman vasitələrinin alınması, dövlət xidmətlərinin, bank, poçt və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsi zərurəti, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün 3 saat müddətinə gündə bir dəfə verilir. Həyat və sağlamlıq üçün bilavasitə təhlükəli vəziyyət yarandıqda yaşayış yerini tərk etmək üçün SMS icazənin alınması tələb olunmur. Yaxın qohumunun dəfnində iştirakla əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün hər bir şəxs Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbəçi hissələri idarə etmə xidmətinin 102 zəng mərkəzi vasitəsilə icazə almalıdır. Həmçinin şəxslər məhkəməyə və hüquq mühafizə orqanlarına çağırıldıqda SMS göndərilmədən yaşayış yerini tərk edə bilər. Bu halda onlar məhkəməyə və hüquq mühafizə orqanlarına çağırılmalarına dair sənədi polis əməkdaşlarının tələbi ilə onlara təqdim etməlidirlər. Qeyd edək ki, SMS icazəsi yalnız Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəlləbad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon arasında tətbiq olunacaq. Dekabrın 14-dən etibarən Azərbaycan ərazisində 5 şəhər və 12 rayonda giriş-çıxışlara məhdudiyyət qoyulacaq. Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Namidan Piriyev bildirir ki, sərt karantin rejimi ilə əlaqədar həmin ərazilərə nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Quraşdırılan postlardan yalnız operativ nəqliyyat vasitələrinin və ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyinin avtomobillərinin hərəkətinə icazə veriləcək. Bakı-Şamaxı yolunun 31-ci kilometrində, Bakı-Quba yolunun 52-ci kilometrində və Bakı-Qazax yolunun 65-ci kilometrində karantin postları quraşdırılacaq. Hansılar ki, icazə verilən sahələrdə fəaliyyət göstərmirlər, həmin şəxslər də SMS vasitəsilə icazə aldıqdan sonra hərəkət edə bilərlər. Bilirsiniz ki, SMS vasitəsilə də 3 saat müddətinə icazə verilir. Xatırladaq ki, postlar dekabrın 14-ü gecə saat 12-dən fəaliyyətə başlayacaq. Elşad Bayramoğlu, Tural Qasımov, Aytən Qurbanova, ATV Xəbər.